yemmeyeceğim. Üstüne yiyeceğim. Öyle bir yakışı sineme. Tuş şey yemmeyeceğim. Alma suru içemeyeceğim. Ben de yemmeyeceğim. Ha öyle sinem fakat sinem gözüldü. Göşlerin üstüne yattık yedi elimi buranda. Sümürlerini de bir sümürlerini alak. Çok sağ olun Hanım Yusuf Necat. Kulak asın, doktor sizin cevabınızı verecek. Başka telefonu da alalım, ikisini bir yerde Hanım olur, doktor. Olur. Cenab Cevanşir Parsabat şehrinde. Buyurun. Salam, akşamı seyir olsun. Salam, akşamı seyir. Sağ olun. Ağay Cevanşir, televizyonun sesini bağlayın lütfen. Zahmet bu tercih okuyucu bir pozisyon diye güzeller var mı? Hem sıkken acaba? Ben anlaşılmır, ben anlayabilirim. Canım Cevanşır, ne dediğinizi biz başa düşmürük. Biraz... Terbiye kuna göre, zahmet ben. Terbiye kuna göre pozisyon verelim. Bəli, bəli, bəli. Kolesterol için izahat istiyorlar. Çok sağ olun, zengeler. Dinleyebilirsiniz. Ben cevap vereceğim. Çok sağ olun, minnettarım. Teşekkürler, teşekkürler. Xanım Yusuf Necat ki dediler ki, tuş eləyirlər mədəsi yanır ya qafəsi sinəsi. Cinədə ki, baxsaq, cinədə mərisiklərinin çoxu soğukluqdandır. Məsələn, mədə vaxtı soğuk olub və o dəriçəyi məliyinə mədə, məsələn, rütubəti çox olub, asid qəyidir. Mənəbərin tuş eləyirlər. Mənəbərin o hefz-i sıhhə yeməyə çox rəayət eləsinlər. Sulu qazaları əslən yeməsinlər, qazaların quru, məsələn, əgər istəyirlər, toq yiyərlər, məsələn, cücə kebab eləsinlər. Bəli, ya bizlərə sadə, əslən, sadə qaza, bir ay sadə qaza yesinlər. Məsələn, xuruş sad əslən yeməsinlər. Bir tikə, məsələn, qoyun əti ya bir tikə, məsələn, toq ətin, kebab eləsinlər, sadə, üstünə somaq az səpsinlər. Əlbətə, çox mədə soğuq olubdur, somaq da soğuqdur, bənabərin əziyyət elər, tuşurulmaq. Və isti yağları dedik mədənin üstünə yağsınlar, babanəh yağı, məxsusən bu cinağın altı ki, o dəriçənin yeridir, tuş eləyir, ora isti yağları yağsınlar. Və o yəndən də o qafəsi sinədir ki, ağrıyırdı, hətmən arturuzdur ki, arturuz da sinlidir, çöndə gedib, məsələn, 40-dan yuxarı 50-yə yetişib, hətmən bu arturuz da soğukluqdandır. Ona görə pəs qabaqçı məclisinin təkin soğukluqları yeməsinlər, dedik, istilikləri yesinlər. Xan Hüseyniyə deyilən sözlər. Bəli, xan Hüseyniyə. Bal çox yaxşıdır, mədə, məsələn, həm qıç ağrıya, həm mədə ağrıya, məsələn, bizərə. Şərbət eləsinlər, qeynər suyunu. Qeynər suyunun içində bir qaşıq bal töküb içsinlər. Həll eləsinlər. Əgər hətmə müvazi bursunlar ki, qarınları işləsin də. Və bu qafəsi sinənin üstünə zədən bu babanəh yağı, məxsusən babanəh yağı hər zətdən yaxşıdır. Çünki bir halatı şöl eləyir və nərm eləyir. Elə bilirəm, nüfuz etmək onda üçün çox elə bilirəm ki yumuşaq yağdır. Bəli, həm yumuşaqdır, məsələn. Yaxşı nüfuz eləyir. Zeytun da istidir ha, hətta istiliyi babanəhdən çoxdur. Bəli, bir sürü xüsusiyyətləri var ki, babanəh yağı daha yaxşıdır. Ya məsələn siyah dana yağı, bəli. O da çox yaxşıdır bu dərd məfsəli dərd ağrılarına. Bəli, oynaq ağrılarına. Bəli. Və badam ki dedik, hətmən o qabığın çıxasınlar və qeynər su töksünlər bir çox dəqiqədən sonra. Soğuk sonu altına tutsunlar, o pusun çıxarsınlar. Bəli, qabuğunu soyduqdan sonra, hamı bilirlər. O badamı yesinə, badam mənbəyi kalsiyumdur, tibbi sonraki bunlar ki, məhsəl ağrıları var. Badam çox yaxşı. Usulü hefz-i sıhhəni hey deyilir. Bunu inşallah gələn verilişlərdə də təkrarlayacaq. Başqa telefonu alaq. Bəli, telefon qədər, cənab Sifit Bur, Tehranla. Buyurun. Buyurun. Alo. Buyurun. Bəli, buyurun. Salamu aleykum. Salam. Xanım, bitirək yorumlayasan deyirəm. Sağ olun. Salamət olasın. Mənim mədəm var idi. O şəmbədə zəhvudin bəqlərimiz getdi. Xanım, bitirəkdir mənim üçlümü deyə bəqlərimiz getdi və yeşilənmədim. Nəvədə doda getmişdim bimarısına mədəm var. Dedilər, vələn mədə var onda. O vaxtda mənim mədəm düzəlmir. Demiş ki, kayaq düzəlir, düzəlmir. Hər nəvədə yeyirəm, mənim mədəm ağrıyır. Bəli. Turş da eləyirsiniz. Yox, mədəm turş eləmir. Fəqət məsələn, bu afəzi məsələn, tovuqdan, tüydən yiyəndə ağrımır, vəli o bir şeylər ki, məsələn, bizə nə ruh deyil, qızartma deyil, məsələn, turşu deyil, sarımsaqdır, bunları zat ki, yeyiləm, bütün mədəm ağrı, çox əziyyət edir, fəqət mədə şərbət etdirəm mən. Elədir. Onları yeməyəcəklər. Bəli, bəli. Vəxtə məmulən bir dərs... Mən həmzi yeyirəm mədəm ağrıyı, bu tür şeylərdə, fəqət mədən apən soğuqdan, məsələn, tüydən, zatdan bunları yeyirəm ağrımır, ondan sonra nə mənə yeyirəm ağrıdır mənim mədəm. Bəli, təşəkkür edirik, cənab Səfitbur.
Televizyondan kulağa asabilirsiniz. Evet. Belki yok, kurbanım. Sağ olun. Çok sağ olun. Ağa Səfit Burun cevabını diğer soru ağa kolesterol. Mədə ağrımı, xob deyirlər də, dedilər, endoskopi eləyiblər, deyiblər ki, ya sonografi ehtimali eləyiblər, deyiblər, gastrit, bəli, şişibdir mədə. Xob, mədənin rütubəti çox olub, istilahən deyirlər, onlar deyirlər, sən təbii cədiddə deyirlər, gastrit, ya varami mədə, xob. Bənabəni bu mədənin cinədə cərəh deyirik, qazaları hətmən isti olsun, rütubəti əslən olmasın, təbiət baxış özü intiqab eləyir, bilir ki, vaxtı məsələn, sulu qaza yeyir, ağrı tutur. Bənabəni cərəh o səbəbi bərtərəf eləyək, beynindən aparaq, sonra icazəniz var hər qaza yeyək, bənabəni qazalar hətmən quru olsun, dedik, məsələn, bir ay fəqat iki dənə qaza, yəni ya cücə kebab, ya bir tikə ət. Kebab edəcəklər. Xuruş zat, əslən, heç zat, ya məsələn, bir ay. Və o şərbət jalinusi, ki, xoda şük, dəvaxanalarda da satırlar, dər vaqə heyvanın səkəncəbinidir. Nahardan qabaq, şamdan qabaq, içi qaşıq dolu. Çünki qaynar suyun içi. Bəli, bir istikan, az, qaynar su çox. Çünki hətta suda cərə çox işməyərlər, hətta susuzurlar suda işməyərlər və isti yağlarla o mədənin üstünü masaj versinlər və səyləsilən əgər qarınlarda işləmir, hətmən bu qarınında məsələn o qulaqəndinə dedik nahardan qabaq, yaşamdan qabaq bir qaşıq yesinlər, qarın işləsin və dövidə az, hətmən də süsünlər və şividdən ya zəfərəndən vursun. Tibbi sünnəti dərmanqahları Tehranda